Salam, rayonla çapşaran kanalın izləyiciləri. Bir nə qədər hansıl təpə qəsəbəsində 4 saat yarımın içərisində tikilmiş bir gözəl həyətimizi sizə göstəririk. İndi biz hal-hazırda evin həyətindəyik. Çox geniş həyəti var. Evin suyu, işığı, qazı, telefon xətti daimidir. Yeni tikilənlə metroya ara məsafəsi 600-700 metr olar. İndi biz sizə həyətdə olan çəninə tanış eləyəcəyik. Demin yaxınlığında məktəb, bağça fəaliyyət göstərir. Evin arxasında kombi sistemi yığılıb, həmin bu tikilinin içərisində orada kombi qətli çox yüksək səviyyədə işdir. Stelinə də söz ola bilməz. Ev altı daşın üstündə tikilib, indi biz daxiləyirik evin içərinə. Tam rahat ola bilərsiz. Ətrafdan, qonşulardan heç bir həyəti, həyata baxmır. Dönün, mən sizə ətrafı göstərirəm. İndi biz daxil olub evin içərinə. Ev qoşa daş tikilib. Fundamenti çox möhkəmdir. Evin ümumi sahəsi 100 kvadrat metr, 3 otaqlı. Biz keçirik Evə, qonaq otağına. Bu qonaq otağıdır. Gördüyünüz kimi ev çox gözəl zövqlə bəzənib. Qonaq otağından hər iki yataq otaqlarına giriş var. Bu bir yataq otağıdır. Həmen bu yataq otağı həyətə baxır. İndi isə biz keçirik ikinci yataq otağının. Nəsə ikinci yataq otağının. Bu otağın bizə yenidən göstəririk. İndi isə keçirik mətbəxə. Bu isə mətbəxdir. İşə çəkək. İndi isə keçək, keçirik sanitar qovşaqına. Evin koridoru mehdlağdır və 6 step polla təchiz olunub. Bu isə sanitar qovşaqıdır. Sanitar qovşaqında gördüyünüz kimi çox gözəl sərh ilə bəzənib. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi, evlərimizi görə biləsiniz. Sağ olun.